Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyəb Ənəniyarlıdır. Əvvəlcə anonslara nəzər salaq. Şada keçirilən Vaqif Poeziya günləri yekunlaşdı. Çox xoşbəxtəm ki, yenidən bu ənənə təzələşdi. Hesab edirəm ki, əbədiyyətə qədər davam edəcək. Zəngilanın Ağalı kəndinə böyük qayıdışın tarixi məlum oldu. Astarada Təxtənəkəran Toradi avtomobil yolunda sürüşmə gediş-gəlişi çətinləşdirdi. Xahiş edirəm qurumlardan bizim xahişimizi bir nəzərə alsınlar, bu yol haqqında nəsə bir tədbir görsünlər. Gəncədə əmək yarmarkası keçirildi. Qaxda qızlar və qadınlar arasında beynəlxalq şahmat gününə həsr olunan şahmat turniri keçirilir. İndi isə daha ətraflı. Şuşada Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Azərbaycan Yazıçılar Birliyinin təşkilatçılığı ilə keçirilən Vaqif Poeziya günləri bugün yekunlaşıb. Tədbirin ikinci günü də zəngin proqramları ilə yadda qalıb. Gənc şairlərin Yeni Nəfəs layihəsi üzrə çıxışlarından sonra tanınmış qələm ustalarının Qarabağ mövzusunda şeirləri səslənib. Qeyd edək ki, 40 illik tarixi olan Vaqif Poeziya günləri Şuşa işğaldan azad edildikdən sonra ikinci dəfədir təşkil olunur. Dünən bizim döyüşən əskərlərimiz, onlar 10 nəfərdən çoxudur, onlar həm də şairdilər. Sinələrində döyüş ordenləri və eyni zamanda sinələrində böyük bir söz kərvanı. Mənim böyük təəssüratı oldu həmən gənclərin oxuduğu şeirlər. Şuşa Azərbaycanın müqəddəs bir məkanıdır. Şuşa bizim mədəniyyətimizin eşiyidir. Şuşanın havası sadəcə insanı sakitləşdirir. Daxilən insanı zənginləşdirir və o ola ki, belə bir tədbirdə Vaqif Poeziya günlərində bizim hörmətli yazarlarımızın çıxışlarını dinləmək sözün həqiqi mənasında çox böyük bir sevinç bəxş edir insana. İşğaldan azad olunan torpaqlara böyük köçə də az qalır. Zəngilanın Ağalı kəndinin sakinlərinin bir hissəsi iyulun 19-da öz yurtlarına qayıdacaqlar. Onlar bugün tibbi müayinədən keçiblər. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi və təbib tərəfindən təşkil olunan aksiyanın məqsədi işğaldan azad olunan ərazilərə köçürülən şəxslərin ümumi sağlamlıq vəziyyətlərinin müəyyən edilməsidir. 2 gün ərzində 41 ailə, ümumilikdə 201 nəfər Masazır Ailə Sağlamlıq Mərkəzində və Abşeron rayon mərkəzi xəstəxanasında müayinədən keçiriləcək. Bu həkimlərlə yanaşı dar ixtisaslı həkimlər tərəfindən ultrasəs müayinəsi, elektrokardiografiya, fluoroqrafiya və laborator analizlər icra olunacaqdır. 30 il bu həsrətə son qoyaraq ayın 19-u inşallah öz doğma ata-ana yurdumuzda olacaq da inşallah. Yəni, biz bugün müayinəyə gəldik. Bizi hökumətimizə çox təşəkkür edirik ki, bizi bu cür şəraitlərlə təşkil edib, bütün şəraitləri. Bizi müayinədən keçirdilər, hər şey normal, hər şey çox gözəl. Düzdür, biz oranı görməsək də, yenə ata-baba yurdumuzdur. Yaşamaq istəyirik orada, daimi inşallah orada köç salmaq istəyərdik. Allah bizə o günlər qismət elədiyinə çox sevinirik. Bugün biz qan analizi, ultrasəs müayinəsi, EKG, rentgen, sağlamlıq üçün lazım olan bütün lazımı müayinələrin hamısından keçdik. Demək olar ki, çox sağ olsun tibbişçilərimiz. Şuşada festivalların keçirilməsi Zəngilana köç vətən müharibəsindən sonra yaranan yeni reallıqlardır. Bu reallıqlardan biri də keçmiş təmas xəttinin aradan götürülüb sərhədlərimizin bərpa olunmasıdır. Uzun müddət düşmən tərəfdən atəşə tutulması ilə gündəmə gələn Göranboyu kəndləri də indi adi günlərini yaşayır. Rayonun Xangərvənd kəndində isə torpaqlarımızı canları bahasına azad edən şəhidlərin xatirəsi əbədiləşdirilib. 30 ilə yaxın keçmiş təmas xətti yaxınlığında yaşayan Xangərvənd kəndinin sakinlərinin gündəlik həyatı vətən müharibəsindən sonra tam dəyişib. Daha top tüfən səsinə oyanmırlar. Narahatlıqları arxada qalıb. Bunun üçün isə hamımız kimi onlar da şəhidlərimizə minnətdardırlar. Kənddə 1-ci və 2-ci Qarabağ müharibəsinin 30 şəhidinin xatirəsinə qoyulan abidə də bu minnətdarlığın təcəssümüdür. Bu şəhidlər bizim Xangərvənd cəmaatı ziyarət olacaq. Burada təhsil alan gənclər, o cümlədən bu yolla gedən adamlar bu şəhidlərə rəhmət oxuyacaq.
ABD kompleksində adları əbədiləşdirilən Xan Qərbəndlilərin 27-ci 1-ci Qarabağ müharibəsində, 3-ü 44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərərək şəhidliyi zirvəsinə ucalıblar. Şəhidlər yad edirlər, şəhidlər heç kim unutmur. Şəhidlər bizim unudulmaz bir ziyarətgahımızdır. Biz həməşə şəhidlərlə fəxr eləmişik. Biri də mənim oğlumdur. Mən oğlumla fəxr eləyirəm ki, torpaq uğrunda getdi şəhid oldu. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. ABD kompleksinin açılış mərasimində şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Məktəblilər vətənpərvərlik mövzusunda ədəbi bədii kompozisiya ilə çıxış ediblər. Xaliq Qurbanlı, Fuad Quliyev, Elmin İbadov, ASTV Xəbər. Türkiyənin Gəncədəki baş konsulluğunda 2016-cı il 15 iyul dövlət çevrilişinə cəhd və onun qarşısının alınmasının 6-cı il dönümü münasibəti ilə mətbuat konferansı keçirilib. Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk bildirib ki, 15 iyul hadisələri Türkiyə dövlətinin sabitliyinə və gələcəyinə qəsd idi. Bu cəhdin qarşısı xalqın iradəsi ilə alındı. Baş konsul FETÖ-nün Türkiyəni fəlakətə sürükləmək cəhdlərinin qarşısının alınması ilə Azərbaycanın da daxil olduğu böyük bir coğrafiyada gələcək təlatümlərin önünün kəsildiyini də qeyd edib. Bildirib ki, dövlət çevrilişi cəhdinin qarşısını alarkən 251 nəfər şəhid olub, 2194 nəfər yaralanıb. Şəhidlərin xatirəsi anılıb. Temmuz'da kimlərin dostumuz, kimlərin dostumuz olmadığı da açık bir şəkildə görüldü. 15 Temmuz günü İlk arayanlardan, ilk tepki koyanlardan biri de Azerbaycan'dı ve Cenab-ı Prezident tüm gücüyle Türkiye'nin yanında olduğunu ve böyle bir darbeyi kabul etmeyeceklerini ilk beyan eden liderler arasındaydı. Onun için de bu bizim için kardeşliğimizin, tarihten gelen ebedi kardeşliğimizin de bir göstergesiydi. Buraxılışımız davam edir. Astarada Taxtanəkəran-Toradi avtomobil yolunda sürüşmə sürətlənib. Nəticədə 19 kəndin sakinlərinin gediş-gəlişi daha da çətinləşib. Yol nə zaman təmir olunacaq? Əməkdaşlarımızın hazırladığı sujetdən bu suala da cavab tapılacaq. Çətin reliefə malik ərazilərdən keçən Taxtanəkəran-Toradi avtomobil yolu Astaranın dağ kəndlərinə gedir. Bu yoldan istifadə edənlər mənzil başına çatana qədər narahatlıq içində olurlar. Çünki bu yolda hərəkət etmək təhlükəlidir. Yolun 1 kilometrindən çox hissəsində iri çalalar və çökmələr əmələ gəlib. Güc balayla gedib gəlirik, belə deyək. Qışda ümumiyyətlə getmək çətindir. Xəstə var, qoca var. Yəni ki, bu yolda getmək mümkün deyil. 25 kilometrli yol 2017-ci ilin sonlarında istifadəyə verilib. Qısa müddətdən sonra yolda sürüşmə baş verib. İntensiv yağan yağışlar üzündən dağdan sürüşərək yola tökülən torpaq qatı asfalt örtüyünü tamamilə dağıdıb. Bu günlərdə yolda sürüşmə yenidən sürətlənib. Günlərlə biz bu yolda qalırıq. Əziyyət çəkirik. Xahiş edir adiyyəti qurumlardan. Bizim xahişimizi bir nəzərə alsınlar. Bu yol haqqında nəsə bir tədbir görsünlər. Sakinlərin müraciəti ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, ərazinin reliefi və iqlim şəraiti ilə bağlı yolda müəyyən problemlərin yaranması, uçqunların baş verməsi təbiidir. Əraziyə baxış keçirilib, deməli layihə smeta sənədləri hazırlanıb və həmin hissələrin təmiri tərəfimizdə nəzərdə tutulub, yaxın müddət ərzində həmin hissələr təmir olunacaqdır. Təbii ki, təmir işləri zamanı da ərazidə əlavə yol nişanlarına, məlumat verici lövhələrə ehtiyacı varsa, bu məsələlər də diqqətdə saxlanılacaq. Taxtanəkəran-Toradi avtomobil yolundan Astara və Lerik rayonlarının 19 kəndinin 7000-dən çox sakin istifadə edir. Pərvanə Nəhmət qızı, Rövşən Məmmədov, Rauf Məmmədov, ASTV Xəbər. Əkin sahələrindən bol məhsulun əldə edilməsində başlıca rolu aqrotexniki qaydalara vaxtında əməl olunması oynayır. Bu qaydalardan biri də taxıl yığımından dərhal sonra torpağın növbəti əkinə hazırlanmasıdır. Yəni, yay şumunun aparılması. Tərtərdə keçirilən tarla seminarında bu barədə ətraflı danışılıb. Bizim ölkəmizin iqlim şəraiti elə imkan verir ki, biz bir ildə iki məhsul götürə bilərik. Ona görə də mən təklif eləyərdim ki, harada mümkündürsə, yəni suvarma və torpaq iqlim şəraiti imkan verirsə, fermerlərimiz təkrar əkindən istifadə eləsinlər.
Mütəxəssislər deyirlər ki, təkrar əkin aparılmada belə biçim başa çatan kimi sahə mütləq şumlanmalıdır. Yay şumu torpağın strukturunu yaxşılaşdırır. Alaqotlarına və gəmiricilərə qarşı mübarizə üçün sərf olunan xərclər azaldır. Həmçinin torpağın üzvi gübrə ilə zənginləşməsini təmin edir. Bütün bunlar sonda növbəti mövsümdə məhsuldarlığın yüksəlməsinə də zəmin yaradır. Yəni biçim qurtardısa dərhal təcili olaraq yay şumunu başlamaq lazımdır. Yay şumunun bir çox üstünlükləri vardır. Yay şumu aparıldıqda həm münbitlik qorunur, saxlanılır torpağın münbitliyi, həm torpağın strukturu pozulmuş. Alimlərimiz tərəfindən də tövsiyə olunur ki, yəni bu sınaqdan keçirilib ki, 20-30% məhsuldarlıq artır. 420, hə. Tədbirdə o da tövsiyə olunub ki, təsərrüfat sahibləri mövcud iqlim dəyişikliyi və su çatışmazlığını nəzərə almalıdırlar. Ona görə də əkinçilikdə müasir texnologiyaların tətbiqinə üstünlük verilməlidir. Bu tədbirlərdə çağırırlar, öyrədirlər, məsləhət biz də görürük, götürürük. Gedib öz kəndimizdə cəmaata məsləhət edirik ki, arpa buğda yerinə qardalıdır, soyadır, əksən ikinci gəlir götürmək olar, özü də qəşək. Bu gündə yüksək səviyyədə səpin işlərimizi aparırıq və gördüyümüz sahələrdə və burada əkmişik ki, və ölkədə ərzaq ehtiyatının daha da yüksək səviyyədə inkişaf eləməsində əlimizdən gələnləri edirik. Yay şumunun aparılması və təkrar əkin mövzusunda keçirilən tarla seminarında yay şumunun aparılması və təkrar qarğıdalı səpini real olaraq fermerlərə nümayiş olunub. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Ləman Təmirzadə, ASTV Xəbər. Gəncədə əmək yarmarkası keçirilib. 101 müəssisə işsiz və iş axtaran vətəndaşlara 1460 vakant iş yeri təqdim ediblər. Vakansiya təqdim edən işə götürənlər arasında həm dövlət müəssisələri, həm də özəl şirkətlər olub. İş yerləri isə regionun əmək bazarının tələbatına uyğun olaraq istirahət, əyləncə və incəsənət, eləcə də turizm, kənd təsərrüfatı, əhaliyə, səhiyyə və sosial xidmətlərin göstərilməsi, emal və istehsal sahələrini əhatə edib. Yarmarkada işsiz və iş axtaran şəxslərə Dövlət Məşğulluq Agentliyinin fəaliyyəti istiqamətləri və layihələri barədə məlumat verilib. Aktiv məşğulluq tədbirlərinə müraciətlərin qeydiyyatı aparılıb. İşsiz şəxslərimiz artıq 5000 şəxsə zənglər gedib. Günləri biz onların hamısını gözləyirik. İçlərində ayrı təhsilli də var, təhsilsiz də var, peşəsi olan və peşəsi olmayan şəxslər də var. Bundan əlavə bizim Gəncə Regional Peşə Mərkəzimiz var. Gəncə Regional Peşə Mərkəzində 175 istiqamətdə peşə xidmətlərimiz var. Bundan da bizim işçi şəxslərimiz yenənə bilərlər. Bu arada ölkəmizdə COVID-19-la bağlı statistika açıqlanıb. Son sutkada daha 155 nəfər koronavirusa yoluxub, 43 nəfər sağalıb, 1 nəfər isə vəfat edib. Aktiv xəstə sayı 650-dir. Son sutkada yeni yoluxma hallarının aşkar edilməsi ilə əlaqədar 2410 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Qaxda şahmat üzrə regional turnir keçirilib. Rayon Olimpiya kompleksində təşkil edilən turnirdə qız və qadınlar yarışıb. Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişinin 53-cü il dönümünə həsr olunan turnirin keçirilməsində məqsəd qızlar arasında intellektual oyunlara marağın təşviqi, analitik düşünmə qabiliyyətinin formalaşdırılması və onların asudə vaxtlarının səmərəli təşkilidir. Xanımlar bizim gələcək analarımızdır və Azərbaycan cəsur, ürəkli, intellektual övladlarının yetişdirilməsində birbaşa rolları var. Ümid edirik ki, bu qızlar gələcəkdə Azərbaycanı Şahmat Olimpiadasında, Avropa çempionatlarında, dünya çempionatlarında çox layiqincə vətənimizin başını uca edəcəklər. İki gün davam edəcək turnirə Oğuz, Şəki, Qax, Zaqatala, Balakən rayonlarından olan xanım şahmatçılar qatılıb. Turnirdə 5 rayon üzrə 180 qız və qadın şahmatçı 8 kateqoriya üzrə yarışıb. Şahmatla 5 ildir məşğul oluram və bu 5 ildə bir çox tədbirlərdə, bir çox layihələrdə iştirak etmişəm. Bu uğurlarım da olub. Bu tədbirdə də iştirak etməyi çox istəmişdim və bu tədbirdən də uğurlarımın olmasını istəyirəm. Şahmat turnirində iştirak edən beynəlxalq qrasmeyster Aynur Sofiyeva bildirib ki, ölkədə keçirilən bu cür layihələr gənclər siyasətinin, gənc nəslin nümayəndələrinə göstərilən böyük qayğı və etimadın nəticəsidir.
Bu layihə böyük uğur qazanacaqdır. Növbəti tədbirlər digər regionlarda olacaq və yəqin ki, Bakıda gözəl bir ilin sonunda gözəl bir yekun vuracaq. Və bununla da biz həm regionlarda, necə ki, Ulu Öndərin dövründə vaxtilə istedadlı, bacarıqlı qızlarımızı, şahmatçılarımızı tapıb, aşkarlayıb və onların daha da inkişaf etməsi istiqamətində böyük işlər görülüb. Elə bu da məhz bu məqsəd daşır. Regionlarda şahmat turnirlərinin təşkili xüsusi qabiliyyətə malik qızların aşkarlanmasına və onların daha da inkişafına kömək edəcək. Çox sevincliyəm ki, belə bir turnir yaradıblar. Çox təşəkkürlər. Bugünkü yarışla bağlı biraz həyəcanım var hamı kimi. Amma inşallah yaxşı olar. Oğuzda, Şəkidə, Balakəndə çoxlu yarışlarımız olub. Onlarda çoxlu qələbə əldə etmişəm. Bu yarışa qatıldığım üçün öz müəlliməmə də təşəkkür edirəm ki, məni bu yarışa qatıb. Mükafatlandırma 8 kateqoriya üzrə aparılacaq. Qeyd edək ki, turnir Şahmat Federasiyası, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Gənclər və İdman Nazirliyi və Təhsil Nazirliyinin təşkilatı dəstəyi ilə keçirilib. Nigar Davudova, Vüqar Mirzəyev, Lalə Məmmədova, Astıvı Xəbər. Elə şəxslər var ki, lazımsız bildiyimiz əşyalara yeni həyat bəxş edirlər. Siyəzən şəhər sakini Cavid Yəhiyayev də uzun illərdir ki, tullantıları sənət əsərinə çevirir. Yararsız avtomobil şinlərindən heyvan, quş fiqurları və müxtəlif formalı dipçəklər düzəldir. Son vaxtlar metal və dəmir parçalarından da qeyri-adi fiqurlar hazırlamağa başlayıb. Sizə onun iş prosesi və əl işləri ilə tanış edirik. Əslində lazımsız və heç bir işə yaramayan əşyanın aqibəti bəllidir. Tulla getsin. Siyəzənli Cavid Yəhiyayev isə belə düşünmür. Çoxlar üçün yararsız hesab olunan materialları o yararlı, hətta lazımlı hesab edir. Fantaziyasına güvənib tulantını sənət əsərinə çevirməyi bacarır. Kiçik yaşlarından məndə bir yaradıcılığa bir meyillik olub. Hər bir dəmir parçasının mı deyim, içsənin mi deyim, düzəldəcəyim fiqurda müəyyən bir yeri tutur. Odur ki, mənim aləmimdə tullantı deyilən, əlbəttə kimyəvi tullantılar istəsində olmağı var, tullantı deyilən bir fikir yoxdur. Hər bir tullantıdan müəyyən nə isə düzəlmək mümkündür, biraz fikirləşmək, biraz fantaziya lazımdır. Bir fiqurun hazırlanmasına bəzən günlərlə vaxt sərf olunur. İndiyədək 100-dən çox müxtəlif səpkili fiqur, məişətdə işlənə bilən əşyalar, məsələn, dipçək düzəldib. Əsas məqsədi tullantıları azaltmaq və onlardan istifadə etməyin mümkünlüyünü göstərməkdir. Bu işdə ona dəstək olanlar da var. Bəzən olur ki, o velosabit təmiri olunan səhlərə gedirəm. Mənim üçün onlar müəyyən, onlara lazım olan hissələri yığırlar. Gördüyünüz bu artıdır. Velosipedin sepindən müəyyən başqa vaxtı ötmüş alətlərdən və bir hissəsi də başqa dəmir parçalarından ilə gəlmişdi və bunu haradasa 4 günə düzəlmişəm. Dən artıqdır neft çıxarma sahəsində mühəndis işləyən Cavid Yəhiyayev yararsız şinlərdən hazırladığı fiqurlarla 4-cü beynəlxalq tullantıdan sənətə sərgisində iştirak edib. Gələcəkdə onların satışı ilə də məşğul olub, tullantıdan qazanc götürməyi də düşünür. Elnur Teymurov, Elçin Qurbanov, Cavid İsmail, Nuray Mustafa, ASTV Xəbər. Sonda isə hava haqqında. Sabah bölgələrimizdə hava əsasən yağmursuz keçəcək. Sinoptiklərin verdiyi məlumata görə şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27, gündüz 37-40, bəzi yerlərdə 42-43 dərəcədə isti, dağlıq ərazilərdə gecə 10-15, gündüz isə 27-32 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Xəbərin doğru ünvanı Azərbaycan televiziyasının efiri isə bir qədər sonra həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.